Etrafımdakiler. Hamı severik, mesanet salın sizi. Sualınız varsa kısa suala keçin. Allah'a kahiş ederdim. Sağ olun. Siz isteyerdiniz mi ki Mailecer, Ülker'de de kızınız vardı. Aha, Ülker'de. Müren olmanı isteyerdiniz mi? Çok sağ olun. Eğer onun isteği, onun necə deyirlər? Canında varsa. Eğer istesəydi o... Yani benim uşaqlıqdan arzım olub. O da istəsəydi, onun arzusu olsaydı, əlbəttə mən onun qarşısını kəsməzdim. Ülker istəmir. Hər bir, istər Ülker, istər Kərim. Onlar istəmirlər, yəni arzuları olmayıb. Yox, amma mənə elə gəlir ki, bəzi məsələlərdən sonra heç istəməzsiniz, heç istəməzsiniz ki, sizin qızınız müğənni olsun. Çünki əzab əziyyət çəkmişsiniz. Nə qədər ağlamaq olar, nə qədər sızlamaq olar, nə qədər... Pis olmaq olar, ay Mətanə xan. Bilirəm, sizin təbiyyətinizi bilirəm. Yox, inanırsınız. Bu deyir, həyatın keşməkeşləri olur, acı, şirini də olur. Çünki mən bu sənətin o qədər şirinliklərini də dadmışam. Eybi yoxdur. Deməli, bu da mənim taleyimdir, bu da mənim alın yazımdır. Bunu da deməli, yaşamalıydım. Eybi yoxdur. O şərçilər, o böhtançılar, qoy sevinməsinlər. Elə bilməsinlər ki, onlar yəni belə eləməklə mənə nəsə eləyəcəklər. Yenə bayaqki kimi dedim. Əvvəla bizim qanunlarımız var, Azərbaycan qanunları var. Azərbaycan dövləti öz dünyada nüfuzlu bir dövlətdir. Onun qanunları da var. Həmən adamlar qanun qarşısında cavab verəcəklər. Və salam, qutardı getdi. Daha bundan başqa mən neyə bilərəm ki? Sizə zəng edəcəklər, çox sayılı tamaşaçılar və bundan əlavə olaraq Instagram səhifəmizə artıq şəkil də qoyduq belə bir verişdən əvvəl. Orada deməlim, kimizik, siz məşq edirsiniz, mən də mətnlərə baxıram. Instagram səhifəsində belə bir şəkil bölüşmüşük və oradan artıq izləyə bilərsiniz. Bunun üçün kimdə Instagram varsa Zaur Kamal Bitişi yazın, axtarın, tapın. 147 artıq bəyənmə var, bəyənməni davam etdirə bilərsiniz və suallarınızı ora yaza bilərsiniz. Hardan zəng var? Gürcüstandan zəng var. Salam əleyki, Ramin qardaş. Salam əleyki, Ramin, məqəsiniz. Bonlisi Marneoli, hardandır? Qardabani. Qardabaniyə salamlar çatdırır, qardaş. Mətanə İskəndərli buradadır. Gürcüstan cəmatı da çox sevir. Mətanət xanımam, yəni, istək böyükdür orada da, səhv eləmirəm sən. Əlbəttə ki, Gürcüstanda da bütün hamı Mətanət xanımı çox istəyir. Onun mahnıları orada çox sevilir. Əlbəttə ki, biz də onun tamaşaçısıyıq. Mətanət xanımın bir dənə istəyim var idi. Aha, buyurun. Gürcüstan bu günü ad günüdür. Kimin? Ona bir mahnı istəyərdim. Kimin adı günüdür, qardaş? Qızımın, qızımın, Minayənin. Neçə yaşı var Minayə xanımın? Bir yaşı. Allah saxlasın, olacaq. Bütün nəğmələr onsuz da bugün siz tamaşaçılara ünvanları çox sağ olun. Mətanət xanımın, hörmətli tamaşaçılar, bilmirəm, bilirsiniz, bilmirsiniz, bir dənə müğənni bacısı var. Mən onu görəndə elə bildim ki, bunlar yara almadılar, elə əkiz bacıdılar. Verişlərin birində mən onu dəvət etdim Mətanət xanımla bir yerdə. Mətanət xanım elə başa düşdüm ki, nəsə onlar küsülürdülər. Sonra bugün efirdən qabaq deyirəm ki, bir dəqiqə. Allah, bəs, cəmatın ağzına söz salmayın. Söz demirəm, bir dəqiqə, bir dən qulaq asın. Sonradan mən... Elə bunu götürüb şirdəcəyirəm. Hə, yox, yox, idi, qoy söhbət asımda, nə deyim. Sonradan mən Sədaqət xanımla danışdım, dedi, yox, biz bacıyıq, nətər, belə bir şey ola bilməz. O vaxtlar siz xaricə gedirdiniz, ona görə gələ bilmək. Yox, bacıyı, sizi tanıyıram, ay, Mətanə, sizi tanıyıram. Və bunlar, yəni, çox doğma bacıdılar, gözəl müğənnimizdir Sədaqət xanım. Elə bir ki, Mətanət xanımın, belə deyək, qızı Ülkərə də oxşayır bir balaca. Bacı-bacı oxşayar da, sizin də yara almanızdır. Nəsə, gəlsin o xanım, alqışlıq oradan gələcək. Aha, oradan gələcək. Xahiş edirəm, dəvət edək o tərəfdən, buyurun. Və səhərə qaz yol, deyirəm ki, oradan gəlsin, niyə oturursan sən? 45 dəfə dedim, oradan yolla, buna dedim, sənə dedim mən sən. Peşimanımsan da axtarma məni, odmalı yansan da
Peşiman olsan da aktarma beni. Otlanıp yansan da aktarma beni. Ay ama peşiman olsan da aktarma beni. Otlanıp yansan da aktarma beni. Aktarma beni. Aktarma beni. Aktarma beni. Aktarma beni. Peşiman olsan da aktarma beni. Otlanıp yansan da aktarma beni. Ay ama peşiman olsan da aktarma beni. Otlanıp yansan da aktarma beni. Peşiman olsan da aktarma beni. Odlanıp yansan da aktarma beni. Sədaqət xanım, gəlin bir iki dəqiqə əyləşin. Neçə övladsız evdə Mətən xanım? Evdə 5. 5. 3-ü qız, yoxsa 3 oğlan? 4-ü qız, 1 oğlan. Nə danışır? Hə, bir də Təranə xanım bir də var da, o birisi? Təranə, bir də var Saadət. Saadət. Evin, onun da efir vasitəsilə salamlayıram. Evin deyil, hə, mən də buradan. Bir də qardaşınız var. Bir qardaşım var, hə. Evin ilkiyəm, böyüyəm evin. Hərdən nəsə bir az qəlbinizə toxunanda qardaşlar deyirsən, qardaş bir qabağa çıx onun bir ifadəsini ver. Demirsiniz? Qardaş, əvvəla hansı devirde yaşayırıq biz. O qardaşa nəsə deyəsiz? Yox, yox, xoşlamıram. Yox, belə çıxsınlar döyüşə azada belə. Qurban olma Allaha. Mən həmişə deyirəm ki, va evlatlarıma da deyirəm. Deyirəm heç vaxt o döyüşməyin. Qanunlar var. Kim sizə neynədir? Ancaq gedin qanunlar qarşısında o adamlar cavab versin. O mənim o əlləşməkdən, döyüşməkdən heç aram yoxdur. Ülkə sədiş də bilir ki, mənim o dava dalar. Çünki Allah göstərməsin, o əsəbi anda hər şey ola bilər, cinayət ola bilər, hər şey ola bilər. Mən həmişə suyu üfürə-üfürə, həmişə deyir o suyu üfürə-üfürə, içən adamların başı həmişə. Valla, mən heç vaxt istəmirəm. Onu bıraxaq, sədaqəti bilirdiniz oxuyur. Ha? Sədaqəti... Əl vurma sədaqət xanım, aha. Qoy özü danışsın. İcaz, yəni bilirdi xanım? Əlbəttə ki bilirdi. Bilirdi? Əlbəttə ki bilirdi. Sağlıqda. Elə ilk kömək eləyənlərdən də Mətanət xanım olub, bəli. Mənim üçün, yəni müəllim ayırıb. İlk müəllim elə Mətanət xanım olub, elə müəllim də ayırıb, yəni özünün vaxtı olmadığına görə müəllim məndən məşğul olub. Səs də eyni, görünüş də eyni. Bu bilirsən mənim ekiz tayımdır. Sadəcə olaraq məndən neçə yaş? Yox, hep qulaq asın, onu demirəm. 5 il sonra gəlib də, ekiz tayımdır, mənim ekiz tayım. 5 il sonra gəlib. Yox, el deyirəm, səs də oxşardı, görünüş də oxşardı. Mən olsaydım, heç qoymazdım onu oxumağa.
5'də 5 devam edir. Qısa aradan sonra studiyamızın qonağı Mətan Əskəndərlidir. Azərbaycan Respublikasının əməkdar artisti. Bugün onun günüdür. Əyləşib xanım orada. Sizin sevdiyiniz bütün mahnıları təqdim edəcək Mətan Əskəndərli az sonra. Və bəyan edim ki, hörmətli tamaşaçılar, bugün sürpriz qonaqlarımız var. Biraz sonra Mətanət xanımın repertuarından gözəl bir mahnını təqdim edəcək o müğənni. Bayaq bacısı da onun mahnılarından birini oxudu. Axtarma məni mahnısı. Çoxdan oxumuşdu o mahnı. O birisi mikrofona, Mətanət xanım. Neçə il bundan qabaq oxumuşdunuz? Axtarma məni. Bir o mahnını, o yəni... Neçə illər bundan qabaq Səyyad Əlizadə ilə bərabər duet şəkildə oxumuşdum. Duet şəkildə oxumuşdum. Albom da eləmişdik. Çox illər var. Sizə dedim oxu, oxu, bazı sizdən tez oxu deyə mahnını. Mən sizə dedim ki, mahnını oxuyun, qəşəng mahnıdır. Nə fərqi var, bazımızdır da. Bugün hörmətli tamaşaçılar, Mətan Əskəndərlinin gecəsidir, onun günüdür. Və bəyan edim ki, bir 5 il bundan qabaq biz Mətan Əskəndərli ilə bir dənə klip çəkdik. Yadınızdadır? Yadımdadır. Həmin o klipi bu axşam baxacaq. Ona baxanda mən gülməkdən ölürəm. O klipi baxanda. Onu verəcəyik. Onu çoxdan dəqiq baxmamısın? Dəqiq baxmamışam. Güya Mətan xanım mənim həyat yoldaşım. Mən də xəstəyəm. Allah uzaq eləsin. Vərəm xəstəsi. Allah göstərməsin. Orada da mənim görkəmimi görəndə hamınız ekran qarşısından qaçacaqsınız. Saç uzun buradan belə. Nə bilim. O görüntüyə baxanda gülməkdən uğunuram. Onu da təqdim edəcəm sizə, hörmətli tamaşaçılar. Amma istərdik ki, indi Mətan Əskəndərli canlı... Yox, telefon. Yaxşı, telefon zəngləri. Mətan xanım, növbəti ifanı hazırlayın, canlı ifanı. Siz ansambul hazır olun. Biz telefon zənglərini qəbul edək. Nurayna xanım, salam əleyküm. Salam əleyküm, Zaur müəllim. Axşamınız xeyr olsun. İşdəsiniz, evdəsiniz? Yox, evdəyik, Evdar xanımam. Bugünləri sizin verilişində Mətanət xanımı gördük, çox sevindi. Biz Mətanət xanımı ailəlikdə pərəstişkarıyıq. Mətanət xanımı çox sevirik, çox böyük hörmətimiz var. Eləcə də Zaur müəllim sizə. Çox sağ olun. Mən Mətanət xanıma bir sual vermək istəyirəm ki, siz necə qaynanasınız, gəlininizlə necə yola gedirsiniz? Yaxşı. Çox yaxşı. Tək hamının Mətanət xanım kimi qaynanası olsun. İstər qaynana olmaq üçün, istər... Dost olmaq üçün, istər həyat yoldaşı olmaq üçün, kim olursan ol, birinci insan olmaq lazımdır. İnsan olanda bəli, o qarşıva da necə deyərlər, o qarşındakı insan da səni başa düşür. Bəli, birinci, nəysə, çox uzatmayım, birinci insan olmaq lazımdır. Və salam şüt, tamam. Başqa tamaşaçımız var mı? Mən başqa necə olur? Suallar olsun, maraqlı sualları eşitdiyiniz məsələ ilə bağlı, faqlarla bağlı Mətanət xanımla ünvanlaya bilərsə, suala cavab verəcək yerindəcə. Dürdanə xanım, salam eləyəkib. Axşamınız xeyir, Zəul bəy. Axşamınız xeyir olsun. Mən efirə zəng eləməklə Mətanət xanıma öz sevgimi bildirmək üçün buyurun. Zəng etmişəm. Yəni, o xanımın səmimliyi üzündən görsənir. Onun daxili aləmi də özü kimi gözəldir. Bütün hansı efirdə olmasına baxmayaraq Mətanət xanımı oxuyan kimi mən o kanal açıram. Yəni, Mətanət xanımı izləyirəm hər zaman. Xanımlıq yağır Mətanət xanımdan. Çox sağ olun. Sual var mı? Dürdanə xanım, sual var mı? Olduğu kimi görünür. Suala keçid alaq, sualınız varsa buyurun. Sualım odur ki, o Mətanət xanım nəvələrinə vaxt ayıra bilirmi? Heç inanırsınız ki, ayıra bilmirəm. Çox vaxtı burnumun ücü göynüyür. Neçə nəvəz var? İki nəvəm var. Oğlan qız, ha? Hə, iki... Yəni, biz sənət adamlarının, inanın ki, bizim şəxsi həyatımız olmur. Bax, siyasətçilər kimi... Bizim də şəxsi həyatımız olmur. Biz xalqa məxsusuq, xalqınıq. Bax, fəda eləyirik də. İnan ki, bütün ömrümüzü fəda eləyirik. Biz 25 ildir mən, bu sənətdə mənim demək olar ki, şəxsi həyatım yoxdur. Bax, inanın ki, bu belədir. Ancaq çapalıyıram ki, balalarım üçün qaçın 5 mal evə çörə bilirsiniz. Evin, evin həm atasıyam, həm anasıyam evin, həmişə demişəm mən bunu. Evin böyüyəm. Nə yoldaşınız var da? Yəni, yoldaşınız var nə? O indi yoldaşım çox uzatma. Yox, heç getmirəm. Dərinə gedirəm, var deyirəm də. Çox dərinliklərə getmə. Çünki illər boyu belə olub. İllər boyu bu cür nə olub. Amma necə deyim, bax, beynim qarışdırsan. Bugün nə yazılar? Deyirlər ki, Zahar, nə olar, Mətanət xanıma? Mən inanırsan, evlatlarıma heç vaxtı, necə deyim, vaxt tapa bilməmişəm. Çünki həm sənətlə məşğul ol, həm evə çörək qazan gətir.